De, de kim bu dünyada ne yapardı ki? Tükenmir beşerin belası, derdi, seçilmir dünyanın cedası, merdi. Var dövlət toplamaq, vallah hədərdi. De, de kim bu dünyada nə apardı ki? Dünyada heç yerdə yoxdur ədalət. Müdriklər bunun üçün çəkir xəcalət. Ədalət kimlərin əlində alət? De, de kim bu dünyadan nə apardı ki? Var qiyməti hər ziynətli daşında, var hürməti hər qiymətli başında, yaxşı düşün, barı sən bu yaşında. De, de kim bu dünyadan nə apardı ki? Güvənmə dünyanın cah cəlalına, ölsən yanmayacaq kimsə halına, ad göstək, susama dünya malına. De, de kim bu dünyadan nə apardı ki? Saxta dost heç zaman gəlməz karına, ar namus satılan qul bazarına, çoxu tamah salıb dünya malına. De, de kim bu dünyadan nə apardı ki? Yoxsullar, yetimlər, çəkdiyi ahlar, yıxdı səltənətin, yox oldu şahlar, məhv oldu dünyada çox padişahlar. De, de kim bu dünyadan nə apardı ki? Dünyanı cənginə alıb xəyanət, insanlarda yox etibar, dəyanət, kim sabaha verə bilər zəmanət? De, de kim bu dünyadan nə apardı ki? Fələk saldı çoxlarını toruna, İnsan gərək ağlı ilə qoruna, kim yığdığın apardı ki coruna? De, de kim bu dünyadan nə apardı ki? Qartal uça bilməz sınmış qanadla, dost olman namərdlə, düşmənlə, yadla, yaşa keçən ömrü şərəfli adla. De, de kim bu dünyada nə apardı ki? Qızıl pul hərisi milyondur, mindir, qalan yaxşılıqdır, imandır, dindir, heç kimə etibar qalmayıb indi. De, de kim bu dünyadan nə apardı ki? Bu fani dünyada qəribəm demək, bir qərib görəndə hürər hər köpək. Əli boş gedirik dünyadan tək-tək. De, de kim bu dünyadan nə apardı ki? Əzrail verəcək canı qurda, sarayın dönəcək viranə yurda, yığdığın mal, sərvət qalacaq burada. De, de kim bu dünyadan nə apardı ki? Düzlük olsa insanların niyyəti, insan olar təbiyyətin ziynəti, ilqar, İlqar sözə kimdi verən qiyməti? De, de kim bu dünyadan nə apardı ki? İlqar sözə kimdi verən qiyməti? De, de kim bu dünyadan nə apardı ki? De kim bu dünyadan nə apardı ki? Dinlədiyinizin çox sağ olun. Təşəkkür edirəm, əziz dostlar. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Ulusu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.